Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bu gün sizə Xırdalan şəhərində, küçəsi belə asfalt olan ərazidə belə 2 mərtəbəli, 3 otaqlı, qiyməti 65 minə mükəmməl tikilişi olan, mərtəbə arası monolit beton olan belə bir 2 mərtəbəli, 3 otaqlı ev sizə çəkib göstərirəm. Bu evimizin giriş hissəsidir, bura həyətidir. Kiçik həyəti var. Ev mərtəbə arası monolit betondur. Çox səliqəli işlənilib. Tam qoşa daşdır, hündür ərazidədir. Qazı, suyu, işığı daimidir. Döşəmə istipoldur. Bu girəndə sağda belə bir mətbəx hissədir, ayırmaq olar. İstəsəniz ayırmaq olar. Burada sanitar qovşağıdır, burada pilləkən hissədir, ikinci mərtəbəyə qalxan. Göstərəcəm indi sizə bir-bir. Bu evimizin aşağıda bir otağıdır, yuxarıda da iki çox böyük otağı var, çox böyük. Doğrudan da kvadrat yekədir, ev belə olmağına baxma. Baxın belə. Burada sanitar qovşağıdır. Bu sanitar qovşağını da sizə göstərim. Bu evimizin sanitar qovşağıdır. Pilləkənin alt hissəsinə düşür. Yaxşıdır, hündürlüyü də yetərincədir. Pilləkəni çox genişdir. Qalxırıq buradan yuxarı ikinci mərtəbəyə. Pilləkən də monolit betondur. Mərtəbə arası da monolit betondur. Bu burada. Hər mərtəbədə sanitar qovşağı var. Baxın, çox geniş belə bir yataq otağıdır. Təxminən 5-in 4-ə 20 kvadrat. Gözəl bir evdir. Bax, burada da bir iri otağı var. Baxın, görürsünüz. Burada yenə sanitar qovşağı. Telefon nömrəmiz 055 843 61 43. Buyurub əlaqə saxlaya bilərsiniz. Həm zəng, həm də WhatsApp var.